Salam, hər vaxtınız xeyir olsun, əziz və dəyərli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. Hər birinizdən xahiş edirəm, videolarımızı paylaşın, videolarımıza like verin. İnşallah bugünkü çəkilişlərimizdən xəbərdar olasınız. Biz dəyərli izləyicilər, hal-hazırda rəsmi xalanın həyətindəyik. Bugün bura gəlişimizin məqsədi bizim qardaşımız, Yevlax şəhərində yaşayan bizim xeyirxah qardaşımız, mümin qardaşımız, bildiyiniz kimi Rəsmi xalanın hamamının ayaq yolusunun qapısını və portuşkasını, ölçüsünü götdü, öz üzərinə götdü. Dünən qardaş gəlib dəyər izləyicilər, hamamın deməli, həm qapısını, həm portuşkasını gətiribdi. Ancaq portuşkanı quraşdırmışdı, qapı isə ölçü uyğun gəlməmişdi və qardaş yenidən qapını Yevlax şəhərinə qaytarıb, yəqin ki, bugün və ya sabah gətirib, deməli, yerinə quraşdıracaq. Həm də gəlişimizin məqsədi odur ki, bugünlərim Zahir ustamızda, dəyərli izləyicilər, deməli, hamamımızın dam örtüyünü ölçüsünü aparacaq, yəni dam örtüyünə gedən tikinti materialını hesablayacaq. Bugün biz həmən tikinti materialını alacaq ki, sabah tezdəndən, yəni ustamız digər yerdə işləyir, qeyd edir ki, saat 6-da gəlib 8-ə qədər dam örtüyünü vurub təhvil verəcək. Və Feruz ustamız da bugün gəlməlidir. Feruz ustamız da bildiyiniz kimi Rəsmi xalanın hamamının qapısını və il fortuşkasını öz üzərinə götürdü. Yəqin ki, inşallah bugün gələr, ölçüsünü götürər. Sabahınız xeyir olsun. Sabah, Rəsmi xala, necəsiniz, nə var, nə yox? Sağ olun, sağ olun. Bugün işə deyəsən getməmişsiniz. Yox, heç dünəndən getməmişik. Yağışa görə. Hə. Hə, çox gözəl, çox gözəl. İstirahət də lazımdır. Hə. İstirahət də lazımdır. Heç nə. Ustalar yəqin ki, bugün gələcək. Tanıyırlar da. Mənli mənsiz ölçülərini götürəcəklər. Səhər, heç nə, işə geçsən də olar. Səhər-səhər gəlib özləri vuracaqlar, 2 saatlıq işdir. Allah canına sağlık. Çox sağ ol, var. Televizorda gəlib düzəltdim usta. Hə. Hə, halal xoşunuz olsun. Hə. Özüm verdim. Sağ eləsin, oldu. Xərcin çəkdik. İlyas, vəziyyət nə tərdir? Yaxşı. Şiirdən, mahnıdan nə var? Yeni heç nə yoxdur? Yeni var nəsə? Hə. Ay, maşallah, bax, belə olaya ürəkli. De görüm, yadına sal, ondan sonra deyərsən. Səni sevirəm, divanəyəm. Səni sevirəm, divanəyəm. Sənsiz həyatı bir anəyəm. Gəl artıq ölümə bəhanəyəm. Gəl mənə tez gəl ay ömrüm. Bilirəm, çox üzmüşəm səni. Batmışam qəmə günaha. Sağ. Bu xəstə ürəyimə o şəfa. Gəl mənə tez gəl ömrüm. Bilirəm, çox üzmüşəm səni. Batmışam qəmə günaha, bu xəstə ürəyimə o şəfa, gəl mənə tez gəl ay ömrüm, bilirəm çox üzmüşəm səni. Çox gözəl, həqiqətən çox gözəl, tüflərim biz durdu, ay İlyas, Allah səni anana gözlə oyunca versin. Sənəklərdən bilim, Allah canı sağ eləsin, Allah hamısını uzasın, başlarından töksün. Çox sağ ol, əsbəxə. Lale, bilmirsən sən mahnı. Nə oldu? Öyrən də, arada bir mahnı öyrən. Dəyəsən İlyas, birini də birisi. Yaşə, əla. Bax, bugünkü mahnına 5. Əsas olsun ki, üzərində çalışırsan, yeni nəsə öyrənməyə cəhd göstərirsən. Rəsmi xala, sən nəsə öyrənməmişsən yeni? Hı? Yox. Sorpalar qalıb, yoxsa yetişinə? Yox, dururlar. Yox, qardaş almışdı, o gün gəldim, evdə yox idim. Yox. 4 kilo yağ aldım, gətdim. Hə, pişiriblər, yox. 4 dənə də sorpa. Pişirmişik, işə sonra gedirdik, aparırdı. Halal xoşunuz olsun. Allah canı sağ eləsin, Allah uzasın başlarına töksün. Sabah da ət gətirəcəm, 3 kilo qurbanlıq ətə gətirəcəm. Allah qəbul eləsin. Yəni, bir günü yola verin, əgər ət pişirmək istəsən, bir gün yox, yox. Sabah gətirəcəm inşallah. Zəfərdən gələmir? Yox.
Özüm elə danışıram, komandir aparıb vermir. Deyir, yoxdur sasıda. Yəqin. Başqa yerdədirlər. Neysə, Həsmə xala, çox sağ ol. Var ol. Allah razı olsun. Bir dənə xahiş edirəm. Yoxsa, bir dənə o şey verir Həsmə xala. Darbazanın çöndə şey verir. Komala maşının ayağının altında gedir. Hə, yaxşı. Bizə lazım olur. Qumuda, bugün işlə getmirsiniz. Deyir, yavaş yavaş say seçsə, xahiş edirəm. Yaxşı. Oldu? Oldu. Bilya, sağ olun. Sağ olun. Dəyərli izləyicilər, İmran qardaşın həyətindəyik. Ustalarımız işləyir. Əsəd usta, yorulmayasınız, əliniz, qolunuz var olsun. Əsəd usta, Nazım babanın sənə çoxlu salamı var. Məzlum babanın, Nazım babanın, izləyicilərimizin, böyük ailə üzvlərimizin qeyd edib ki, Nazım baba Əsəd ustaya şəxsən məndən salam söylə. Sağ olun. O kişiyə halal olsun, o kişinin gördüyü iş həqiqətən də işdir. Sağ olsunlar. Şümək yerək dəyər verirlər, Allah canları sağlar. Allah sağ ol. Onların uzaların başından töksün. Amin. Qadan alaram. Bazaşların bol eləsin. Çox sağ ol, çox sağ ol. Bir də dəyərli izləyicilər. Yox demirəm, demirəm, demirəm. Desəm yenə izləyicilərimiz arasında fikir ayrılığı olacaq. Bu da müzakirəyə səbəb olacaq. Müzakirəyə səbəb olanda da izləyicilərimiz yorulur. Ona görə də saxlayaq sözümüzü qalsın. Deməli, nəsə deyəcəkdim, yaddan çıxdı. İbrahim, bax, qoy, deyim, müzakirə səbəb olsa da deyəcəm. Bax, izləyicilər, bilir ora bacı, sabahın xeyir, bir dənə bura gəl. Bura gəl, bunu çəkilişinizdə deyə bilərdim. Amma elə o çəkilişdən deyim ki, o izləyicilər zəhv vuranda mən onlara inandırım ki, vallah dedim. Bax, izləyicilərimiz çox narazıdırlar uşaqlarla bağlı. Ki, tikinti gedən yerdə uşaqlar çox ustaların əl ayağına dolaşır. Allah uzaq eləsin. Bax, bir ziyanlıq ola bilər. Bax, İmran, yazırlar, zəng elirlər ki, Erşən, tapşı İmran qardaşa. Bilirə bacı edinə, uşaqlar usta işləyəndə kənarlaşdırsın. Allah uzaq eləsin, bir taxta düşər, biz peşmançılıq olar. Düzdür. Yəni bunu sizə belə çəkilsiz də deyə bilərdim. Amma ona elə bir nəfər desəydi, zəng edib deyərdim ki, bəli, dedim. Çox adam deyib də, mən də məcburam çəkilişlə deyəm ki, yəni izləyicimizin fikrini sizə çatdırdım. Yəni burada qəbahət bir iş yoxdur, müsbət tərəfdir. Yəni qeyd edir ki, Allah uzaq eləsin. Ustadan yanından kənarlaşdı. Yəni baxırıq deyə çox narahat oldu. Oldu qadan oldu, İmran. Oldu. Deməli, dəyərli izləyicilər, Bildura bacının atası və anası da bugün gəlibdilər. Bir neçə dəfə gəlibdilər, sadəcə bizim çəkilişə düşmüyübdilər. Yəni, xeyir dualarını əvvəl gündən veribdilər. Bugün bizim çəkiliş vasitəsilə də xeyir dualarını verməkdirlər. Seyfəmin necəsən, nə var? Sağ ol, qadan alım. Bu, ilk olaraq mən qeyd edim. Ondan sonra siz biləsiniz söhbət nədən gedir. Bizim bildiyin kimi xeyirxah qəhrəman oğullarımız başda Əli balamızın atası olmaqla İmran qardaşın, yəni əvvəl gündən özündə bilirsən, kiçik toylarını da etdilər. Bugün isə artıq İmran qardaşın evinin tikintisinə start verilibdir və bizim çox hörmətli əmimiz həmi bizim öz evimizi tikintisini üzərinə götürən, həm də İmran qardaşın evinin tikintisinə artıq 3200 manat maddi yardım göndəribdir. Və digər şəxslər də göndərirlər, təbii ki, hər birinə Allah can sağlığı versin. Bir ata olaraq, bir valideyn olaraq Azərbaycanın bax belə mərd oğullarına, xeyirxah insanlarına bir ata kimi nə ürək sözüm var. Onu istərdim sizdən. Allahdan onlara can sağlığı diləyirəm. Sağ olsunlar, var olsunlar. Allah təala onları belə çətin işdəki bilim balama ki belə yardım edirlər, kömək edirlər. Allah onların arxasında dursun, Allah onların kömək olsun. Mən də bir vətən oğlu kimi, bir Azərbaycan xalqının oğlu kimi onlara həmişə can sağlığı diləyirəm. Sağ, sağ olsunlar, var olsunlar. Çox sağ ol, Allah razı olsun. Hə. Anamızın adı yadından çıxdı. Güllü ana, bəli, belə mənim də anamın adı Güllüdür. Mənim balama kömək durduqlarına görə mən nə qədər sevinirəm, nə qədər onlara alqış edirəm. Hər mənim balam sevinə-sevinə mənim evimə gələndə ki, ana bax belə olub, belə işlər görülübdür. Erkən əmi gəldi, bax belə dedi, belə dedi. Kömək durdular. Mən nə qədər onlara alqış edirəm, onu göydəki bir Allah bilir. Mənim balamı sevindirəni Allah sevindirsin. Siz də Erşan qardaş, sizi qarışıq. Sevindirsin mənim balamı. Sizi də o kömək duranları da Allah sevindirsin. Allah onlara kömək dursun. İstədiklərinə çatsın. Necə mənim balam istədiyinə çatıb, Allah da onları elə istədiklərinə çatsın. Çox razıyam.
Çox sağ ol, əziz ana, çox sağ ol. Təbii ki, valideynin ən böyük arzusu övladının xoşbəxt görməsidir. O xoşbəxtçilikdir, bu günlərim sizə Azərbaycanın qəhrəman oğulları sizin övladınıza yaşadırlar. Allah əvəzini versin deyək. Allah, necə deyim, onların bütün arzularına çatdırsın. Canları sağ olsun ki, bizə də kömək edə bilsinlər. Bəli, yəni çətin vaxtı, onu da qeyd edim ki, dəyərli izləyicilər, yəni TFM-nin böyük oğlu mənlə oxuyur. TFM-i yəni çox gözəl tərbiyəli övladlar böyüdübdü. Hətta böyük oğlu Məhəmməd müəllim işləyir. Yəni mən görmüşəm ki, TFM-i onu hansı əzab əziyyətlə 5 il institutda oxudurdu. Yəni bu adamın peşəsi şoferlikdir. Yəni traktor işlədir. Yəni hər kəs də bilir ki, yəni bu texnika ilə bu traktor şofer işləməklə çətindir yetişmək, ancaq bugün şükürlər olsun ki, Allahın qisməti digər ataların, digər qardaş-bacıların əli ilə və sizin övlada yetişincisinə nəsib edibdir. Sən kim balasısan? Yox, dünə Xaqanın balası. Nəvən də? Hə, Xaqanın balası. Yoxdur da, o bir lapatka dünəkdir mi? Allah köməyinizdə dursun. Mənim ki, balam üç sevinə-sevinə gəlirik, o ki, deyirik. Elə bir ki, bax, bütün gün Allahın dursun alqış edirəm. Sizə də, kömək eləyənlərə də Allah haqqı. Nə qədər sevinir. Çünki o həmin ki, öz yeməyini, çörəyini çıxardır. Bunu eləyə bilməyəcəkdir o. Mənim balamı eviyəsi eləyirlər. Allah köməklərində dursun. Allah arzularına çatırsın. Amin, inşallah. İmran, lapatqan yoxdur, qardaş. Lapatqan yox. Deyir qardaşım, istəyəm şişəni yəyir. Ay, maşallah. Hələ civi dolu olsun. Hə, sağ olsun. Civi dolu olsun. Onlar var idi bizdə, bir neçə üçün də vaxt keçəsi yaxşı. Armanka? Armanka? Bu deyir bu? Armanka. Bizdə var deyir. İmran, sənin nə yaxşı lapat qoyuyordur? Mənim başım çıxmır, qadın o. Şey, yox, öz lapat qan yoxdur sənə. Qırıldı. Hanı bəl, sap alıb dəyişikdir, nə? Sap yoxdur. Hə, deyirəm axı, sənin lapatqan olmamış olmaz. Heç nə, sap aldı, təsərrüfatda istifadə olunur. İmran, bir də sənin telefonun var sənə. Onun nömrəsini dedim, mən hər dəfə sənin nömrənə görə 10 adama zəng edirəm. Bir dəfə yazmışdım, indi tapa bilmirəm telefonda. Vərəqə yazıram, yapışa yazıram. Bilmirsən, belə şifa bilirsən. Bizə saniyə. Nə ol, 51. 676. 676. 4670. Ay, hər dəfə sən nəzəcə çəkirəm. Yazıb, dəftərdən. Mənim də telefonun bir xəstə xəstiyyəti var. Çox adamın adını yazsa, sonra tapa bilmirsən. Mən yaddaşa yaza bilmirəm. Düzü vaxtı olmur. Yaddaşa yazmağa vaxtı olmur. Hərflər yaza bilmirəm. Latınca yaza bilmirəm deyə. Mən alandan da rəng gəlir, rəng gəlir. Başa düşdüm. Dəyərli izləyicilər, istərdim dünənlə bugün, yəni sonuncu səfər bizim hesabımıza göndərilən yardımlarla bağlı sizlərə məlumat verək. Hələlik olaraq 4 nəfər şəxs bizim hesabımıza maddi yardım göndəribdi qurbanlıq heyvanın alınması üçün. Deməli, dəyərli qardaşlar, bizim xeyirxah qardaşımız, bizim xeyriyyəçilərə dəfələrlə yardımlar göndərən Gədəbəy rayonunun Arıqdam kəndindən qardaş bizim hesabımıza bu günlərim 4500 rubl vəsait göndəribdi. Onun 1500 rublunu qurbanlıq heyvanın alınmasına, 3000 rublunu isə, deməli 500-ün İmran qardaşa, 500-ün Vəsmi xaliyə, 500-ün Şəhanə bacıya, 500-ün Elnarə bacıya, 500-ün Nuranə bacıya, 500 isə Günel balamıza. Allah qardaşın canını sağ eləsin, ömrünü uzun etsin inşallah. 1000 rubl Rusiyadan Ağdam rayon sakini olan Məhəmməd balamızın adından göndərilibdi. 500 rubl Mirəli və Mir Məhəmməd balamızın adından,
1500 rubl isə Masallı rayonunun Qızıl Ağac kəndindən alim ustamız göndərifdi. Allah qəbul eləsin, Allah niyyətlərini daimi yerinə yetsin inşallah. Belə, dəyərli izləyicilər, bugünə olan birinci videomuzun çəkilişini yekunlaşdırırıq. İnşallah ikinci çəkilişimizdə sizlərlə görüşənə qədər. Allah Azərbaycanımızı qorusun, Allah bütün xeyirxah qardaşlarımızın həmişə başını uca etsin inşallah. Və hər birinizdən xahiş edirəm, dəyərli izləyicilər, videolarımızı paylaşın, videolarımıza bəyənmə edin ki, daha çox insanlar bizim çəkilişlərdən xəbərdar olsun. Və əzizləyicilər, dünən biz Əsəd ustamıza 100 manat zəhmət haqqı vermişik. Yadımdakən elə həmən vəsaiti, deməli İmran qardaşın hesabından çıxaq. Görək, deməli İmran qardaşın hesabından nə qədər vəsait qalır. Deməli, bildiyiniz kimi İmran qardaşın hesabında, əzizləyicilər, 704 manat ehtiyat vəsait var idi. 500 rubl da bu günlərin Gədəbəy rayon sakini göndəribdi. Deməli, 704 üstə gələk 11 manat bərabər 715 çıxılsın 100 manat Əsəd usta 615 manat deməli İmran qardaşın hesabında ehtiyat vəsait qaldı 615 manat və 100 manat yazaq Əsəd usta 100 manat Əsəd yəni İmranın işindən əzizləcə ilk dəfədir biz 100 manat Əsəd ustamıza verir və Kənan balamıza da dünənlərim özünüz də gördünüz ki 20 manat biz pul verdik yesivetinin təkər alınması üçün elə həmən pulu da bəqə sən yəb unutursan sən məndən ağıllısın nəyə? Deyə bax kameranı getdi eləsin tut əynindən bəyər dur bax ki ad doğru başlayacaq elə Baba gözlə gözlə bax bu qaydada tut sən məndən ad da özə qadan ol ad özə Rafiqin yeri gör sən bax o qaydada amma əsdi və sən məndən ağlama o yerdə saxla başla mən Gedin, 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 gedin. Allah sağlığını sağ eləsin. Cibin dolu olsun əmi. Sağ ol. Sağ ol, ay bebe. Sağ ol. Çox sağ ol. Ölənlər yenə. Atanla rəhmətliyinə. Biz də çıxdıq. Gələ bilə eləsin. İvan, gəl bunu çəksən. Bir dəfə günorta qonağınız oldum. Ha, buyur. Dedi ki, ət belə qulan başmadan, dedim maya yox, dedim sənin ürəyin nə istəyir? Dedi ki, mən ancaq pomidor yumurta ürəyim istəyir. Dedim, məyələ bir-birimiz ürəyimiz yaxın. Mən də o cavan vaxtı o yeməyi daha çox xoşluyordum və ondan qıdalanırdım. Yəni, rəhmətli ilə axırım bir səfər sizdə həmən yeməyə maman qıçırıb, sizdə yemiş. Allah rəhmətlərimizin hamısına rəhmət eləsin, əmin. Allah rəhmət eləsin. Allah sizə də can sağlıq olsun, da qanalı. Tum yoxsa? Bir yetim başlayalım biz de ya. Bir şey mi bilmiyorum ama orada çekilsin. Ha gidin çekilsin. Bir tane kenarını alın takım. Yarımdan tutup sonra tutup. Deməli, dəyərli izləyicilər, Kənan balanın hesabında 304 manat vəsait var idi. Bugün onun 20 manatını çıxacaq. Çıxaq. 20 manat. Yerdə qalır 284 manat. 284 manat. Kamran, 304-dən 20 çıxanda 284 qaldı. Hı? 284. Mən biraz başım yatırdı, ona görə deyirəm. 304, 90, 20 manat. Bəli, 284 manat. Deməli, nəsə deyəcəkdim, yadımdan çıxdı. Bəli, dəyərli qardaşlar, əzizləyicilər, qurbanlıq heyvanına, yəni kim diri buynuzlu qurbanlıq heyvanına vəsait göndərsə, yəni bugün, günün sonuna qədər söhbət diri buynuzlu heyvandan gedir. Deməli, ekranda görsəm mənə. İndi görürüm, bir yaxda görürüm. Yəni, söhbət diri buynuzlu qurbanlıq heyvandan gedir. Bildiyiniz kimi, 1600 manat dünənki çəkilişimizə qeyd etdim, qurbanlıq heyvanın alınması üçün əlimizdə vəsait var. Və bugün isə, deməli, 1500, 2000, 3000, 4500 rubl da bugün daxil olur. Yəni, təxminən 100 manat. 1700 manatımız var. 1700 manatımız var. Günün sonuna qədər kim diri buynuzlu
qurbanlıq heyvanın alınmasına pul göndərsək, yəni günün sonuna qədər qəbul edəcəyik. Çünki sabah tezdən nə biz həmin vəsaiti hesablayıb, həmin vəsaitə uyğun gedib qurbanlıq heyvanımızı alıb keçəcəyik. Belə, Allah hər birinizdən razı olsun. Allah Azərbaycanımızı qorusun inşallah. Amin. O bir tərəf tutanlar çəkmir də, görünmür. Çəkirdi, burası ekran, İmran. Ekran görünmür. Bir dəqiqədən sonra qaralır. Yəni əlini toxundurasan. O, elə də qaralır. Vovanın uşaqlığına oxşayır. Dur ayağa. Vovanı tanırdı. Vovanın kopya uşaqlığına oxşayır. O idmançı Vova var idi. Vova kimdən verilə? Bunda bizdə nə dədəm var? Yox, o bir dənə bax, Vova, havası o. Buna bax, ona bax, İmran. Əzəliyə bax, mən ölüm. Baş, dədə, nə bu var? Vova kim bax, verilə? Hala aldım. Bax, belə elə Vova kimi. Haysa, bak kopya eynən Vova'da, yani Vova'dan başka bunun yine belə yağını yeri var Vova kimi. Bak belə kata göstər. Vova kimi den belə. Bir de belə. Eynən Vova'da, eynən Vova. Onu döyə bilərsən. Yox, döymə. Bak Vova'da o vaxtı təpiklə ağaca vururdu. Natı döymürəm. Natı kimdir? Natı sən döyə bilmir, düz deyirdən döymək olmaz. Bax, Vova o vaxtı mənim yadıma gəlir, kinoya baxardım. Bax, ağaca bax, təpik vururdu. Belə yox, ayağını çiğnə vururdu. Ayağını çiğnə vurur ki, ayaq ağırmasın. Bax, belə vururdu ki, Vova, ayaq ağırmasın. Ay, ağaç sirkələnin, ne maşır. Tut ağacı olsa, indi tökülmüşdü yerə. O vaxtı mən baxardım, Vova... Ay Allah... O vaxtı baxırdım, Vova tirləri tək qaldırırdı, bir tərəfin qaldırırdı. Hamısı? Yox, yox, iki qaldırdı, Vova yan kinoyla mən baxmışam. Görürsən? Həli. Yox, Vova elə bir böyür-böyürə götürürdü, hə, bax, elə götürürdü Vova. Qaldırıq, yavaşı da qoyurdu yerinə. Eynən də eynən Vova'dır. Mən götürəmişsən. Gör. Yox, elə yox, Vova elə götürmürdü. Deyə bu qaqa kimi götürdü, adın nə sənin? Aysınaq. Ay, Sıman. Şıbada qaça bilmirsən ki? Çox qaçıram, mən o üçün qaçıram. Qaçmaq demək, şıbada qaça bilirsən. Belə. Deyib qaqam kim, ona bax. Ona bax. Baba, ona bax, ona bax, ona bax. Prosto bu, bu. Sən də İsmail, yaxşı işdim, güləşsin. Hə? Sənlə güləşə bilir bu? Hansınız yıxırsınız? Mən. O deyəxir, mən də. Bəlkə elə belə güləşəsin, hava səhərindir. Gör Vovanın öz priyomlarından istifadə eləyək də, bu Vovanın priyomlarından istifadə eləyək. Yumuşaq yerdə güləşin ki, əzilmir. De gəlin bura yumuşaq yerə. Ağa gəl. Ağa, sən ha? Tək boyun alqaz. Çimənlik olsun da çimənlik. Ağa ilə də bu gör, çəkilmək. Gör Vovanı sən. Ağa çəksi çox deyək. Hə, dur Vova yıx, hələ arxa verilməyibsin. Ağa çəksi çox deyək, qaldıra bilir. Hə. Hep aral dur, aral dur, aral dur İsmail onu. Hello. Aral dur da ne kaka? Aral dur. Ne yaxşı, durun təzdən başlayın. Durun təzdən başlayın. Təzdən də, təzdən də. Vova. Yox, yox, yumruq, yox, güləşdi, güləşdi, sütçü ördüz davaya. Güləş, güləş. Bülək. Ağa, soğun boynu yerim. Səksə danışmadan, evcə bax. Görsən, heyli olmaz, ah, qızda. Yaxşı, evcə siz keçdisi, tredevimi oynamaya keçdisi. Gəl, sonra, ayrı. Cəh, kim güləşə bilir, cəh, bundan, hə. Davar. Sən, İsmail'dən sən. Bəyatından dil dil ötürsən. Ay maşallah. Ay maşallah. Vurdu beni. Vurdu beni. Vurdu. Hə, dur. Vurdu, vurdu.
Bir nol Sumali xeyrinə. Bir də güləşsiniz. Bu ikisi də bunlar. Qoy bir də güləşsin. Nədir hesab birdir. Heç olmasa bir-bir olsun. Güləşin. Biz. Yox biz. Hə güləşin. Kimoks yox, güləşin. Güləş. Kimoks yox. Baba yox ha güləş. Ay İsmail. Beni vurdu. Gel sonra ayrı kim kaldı? Ben. Sen ne baba? Ha. Baba gel. Baba. Ayağa kat. Baba ver bak o sen yakından götüreyim. Hakikaten baba. Baba yaksın. Gel. Giyin baba. Gel. Gel. Baba öz fəaliyyətin bundan ibarətdir. İndi rəhil mən danışırlar. Hə bir belə dur da, nə sən nə qədər danışırsan hə. Ha. Baba keçdi əks hücuma. Hə, sür. Halal. Bax belə olun, kənd uşağısınız, möhkəm olun. Güləşlə. Dava yox, anda güləşin. Gələcəyin əsgəri olasınız siz. Əsgəriyə gedəndə komandir deməsin, gəl siz katlet yeyib gəlin siz bura. Güləşlə danışa bilərsən. Başa düşdün? Biri var hərbi hissəyə düşəndə komandir baxa deyə, bax, canavardır. Bir də var çiyninə yumruq vura deyə ki, siz katlet yeyib gəlmisiniz bura. Oldu? Həmişə güləşin. İdman eləyin, möhkəm olun. Baba, çox sağ ol, təşəkkür edirəm. Sənə bütün yarışlarda uğurlar arzu edirəm. Gün o gün olsun ki, yaşıl meydanlarda sənə görə, baba. Sağ ol. Buradan bir idman sevərlər, idman ustalarına, idmançı qardaşlarına, yani dostlarına bir salam söylə. Salam. İdmançı qardaşlarına salam olsun. Ay, sağ ol, bəli. Bu, Vovanın yetirməsidir, özü də Vovanın. Vovanın tələbəsi olmamışsan sən? Hə. O vaxtı mənim yadıma gəlir 73-cü ildə deyəsən. Şeydə özə Amerikada səfər eləmirəmsə. Hə. Vandamdan zadından bir yerdə siz məşqə gedirdiniz də. Vandam idi, Vova idi, sən idin, sonra Cəksan özü idi. Sonra da nə isə aralaşdırdı siz. Nə isə aralaşdın Vandam dilindən? Onlar döyüşə pis elədilər. Ayrı döyüşlər gəldi, onda biz aralaşdıq. Atız elədin. Vandam onsuz da çörəyə dizin üstündədir. Tonami, Sumalilə ikimizi danışdıq bununla. Mən qolunu sən Suman qırdı. İki nəfər bərbə. Vovanın üçün ona nə bağımsan, Vova heç vaxt iki nəfərlə dalaşmır. Təhbətikə dalaşır. Ən çox da Vandamla dalaşır. Misal, bununla təhbətikə dalaşa bilərsən, güya. Nə? Hə? Ya ağırdır. Ağırdır, baş olsun. Çünki Vovanın idmanına görə ağırdır. Da Vova görmüsən, ağada təp vurur, ağac sirkələnir. Görmüsən sən onun bədənə bax. Sən aralıdan hələ sarışqanı bax o gündən bəri 4 dənə düyməsi qırılıb düşdü sarışqanın. Bax. Çünki bədən əzələdi, vurur, qırır da saxlamır. Buna bax, maşallah olsun. Nə muskulun şiş Vova. Bax o vaxtı o qoz qırırlar. Bax muskulda Vova qoz qırır. Qozu bayram günü ki qoz alırlar. Elə qoz qıran almır. Da elə bir qozu qoyur bax bura bir dəfə belə vurur şaq qırır. Düz demirəm Vova. Oldu sağ olun. Sağ olun. Hala. Vova.